Dünyanın müxtəlif cəhətlərində Azərbaycanı təhdid altına salan bir sıra hallarda ədalətli olaraq Azərbaycan haqqında bəzi açıqlamalar verən e, dünya e, düzənnə Azərbaycandan cavab verilmir. Açıqlamalar verilmir, mövqe bildirilmir. Və e, bilsiniz mən bəzən bu hökumətin gününü acıyıram. E, bu hakimət o qədər yıpranıb ki, bu günləri dünya çapında böyük bir qövsəm ələyə gəlib Azərbaycana qarşı saçın sorusunu araşdırması, nə bilim, Fran Fransada, <yük> əslində həqiqətdir. Çıxım izahat vermərdilər. Əgər bir halda ki, bu sənədlər açıqlanıb, bu faktlar ortaya çıxıb, bu açıqlığı bunun şeydir. Həmişə izah izahat verir. Məsələn, çiçək yeyən baş naziri Babec dərhal çıxda açıqlama verdi. Zelenski dərhal çıxda açıqlama verdi. İndi yəqin ki, digərlərdə şəkilən adamlar açıqlama verəcək. Peskov çıxdı açıqlama verdi. Putinün ətrafı ilə bağlı ki, Raldoginin, Krivanoqovanın, bir də Er Konstantin Ernstin biznesi ilə bağlı məlumatlar yayılıb ilkin dalğada. Onların adına Pskov çıxdı məlumat verdi və Pskov Putinlə həmin adamların əlaqəsinin olmadığını və orada yayılan məlumatların həqiqətə uyğun olmadığını iddia gətirdi. Bunlar hər halda bizdə də deməliyik. Biz hə? də rəsmi səviyyədə bu məsələyə açıqlama verilməli idi. Yəni mən təxminlə bunun pərdə arxası haqqında məlumatlıyam, amma niyə Azərbaycan haqqında bu məlumatlar getməli idi? Niyə buna zəmin yaradılmalı idi? Niyə bunun izahatı verilməməli idi? Yəni bu yanlışlar burdadır. Hər şey, hər bir şey haqqında suroz. Hər bir şey sakitliyinlə reaksiya verib belə olmalı deyil. Bu dövlətdir. Ozusunda mən istəmərəm ki, Azərbaycan adı. Məsələn, az orada da çəkilənlərə baxın da. Kongonun prezidenti, Gabonun prezidenti, eh, Yardaniyanın kralı. Yəni bu axı Azərbaycanla yaranan məsələ deyil. Axı Rusiya kimi diktatorun adının çəkilməsi. O, 35 ölkənin adı çəkilir. Bütün qara siyahılarda Azərbaycanın adı çəkilir. Niyə bu belə olmalıdır? Niyə biz axı bu Yəni məsələ deyim, bunun arxasıca, bunun arxasıca siz görəcəksiniz. Bu dağlıq Qarabağla məsələ bağlı məsələdə üstümüzə böyük hücum olacaq. Bunlar bunun hamısının təsiri var da. Bunlar onun o, art, art hazırlıq deyilir. Artilleriya hazırlığı deyilir bu məsələ. Bu günləri siyasi baxımdan, siyasi baxımdan Azərbaycan təklənir. Azərbaycanın bütün dünya cəhətlərinə bir qovs əmələ gəlir ki, Azərbaycana ATİM qrupunun gəlməsi ərəfəsində bu cür fon yaradılır. İran burada bizim üstümüzə gəlir. Rusiya orada dağlıq Qarabağın ərazisində ermənləri sərhəddən çıxarıb özü durur orada və genişləməyə başlayır. Bu y yandan Fransa, bu y yandan Amerika, Amerika Birləşmiş Ştatları və tədricən Azərbaycanın üzərinə gəlir. Bu Azərbaycan üçün çox böyük təhlükədir. Mənim hesablamama görə, mənim yanaşmama görə Azərbaycan hakimiyyəti dərhal daxili güclərin konsolidasiyasına başlamalıdır. Çox böyük çətin mərhələyə giririk. Bu keçənlikki bu vaxtda olan vəziyyətdən qat-qat ağır vəziyyətdir. Biləsüz. Həm bilsin, Bu dəfə masanın üzərində Azərbaycan torpaqlarının bir hissəsi, Qarabağ məsələsi masaya yatırılıb. Qarabağın kiminlə olacağı növbəti döənmdə, Qarabağın bizdə qalıb qalmayacağı ilə bağlı suala cavab axtarılacaq <laughs> yaxınlıqlarda. Status məsələsi. Status məsələsi ilə bağlı bir aldadə Ceyhun Bayramov Nyu Yorkda oldu olanda görüşdü, ayrılıqda və sonra Ermənistanı vizavi ilə birlikdə Bir halda ki, artıq danışılır ki, Minsk qrupunun həmsədrləri Azərbaycanla, Ermənistanla və Dağlıq Qarabağa gedəcəklər. Bu onu göstərir ki, Azərbaycanla bağlı bu tərəf ancaq torpaq məsələsini müzakirə edə bilər. Ancaq oranın status məsələsini müzakirə edə bilər. Özü də mən sizə deyim, sərhədlərdən Ermənistanın çəkilməsi ilə belə məsələ deyil. O ərazilərdə də dəhliz boyu hündürlüklərin ələ keçirilməsi Ruslar tərəfindən, orada daş bü növrəli kazarmaların tikilməsi, ora ağır texnikanın cəlb olunması, bu günləri rus çevrələrinin danışması və İranın da bu cür fəallaşması elə belə məsələ deyil. Sizin də bu İranın fəallaşmasında onu da soruşursunuz. Rusiyanın düzəltməsi mümkündür. Bir havasda, bir havasda Suriya məsələsi bir yerdə hərəkət eləyir. Suriya məsələsi diqqətdən yayınmamalıdır. Suriyada İran və Rusiya müttəfiqlər. Bəşər Əsədin arxasında duran qüvvələr odur. Sochi görüşünü unutmaq lazım deyil. Sochi görüşündə, eee, nəticəsiz olması görüşlərin mənim yanaşmamə görə, mətbuat konfransının keçilməməsi, açıqlama verməməsi. Nəticəsi oldu ki, digdən e, türk qoşunları çıxmağa başladı. Yəni, artıq İran və Rusiya Əsədin arxasında olan güclərə M4 şosə yolunun boşaldılması, Aleppo İdlib yolunun boşalması ilə bağlı təhdid elirlər Türkiyəni. Və Türkiyədə bir qədər geriləmək tam olmasa da bir qədər geriləməyə qərar verib ki, itkilər az olsun. Yəni burada da Azərbaycan arasında da bu Cənubi Qafqaz bölgəsinə sahiblik uğrunda mübarizə gedir. Türkiyənin bura girməməsi üçün də bu təzyiqlər və təhdidlər təşkil olunur. Arxasında Rus durub, görünən bəyanat verir İran. Türkün gəlməməsi. İran deyir ki, Zəngəzur bölgəsində mən Ermənistanla bir yerdə hərbi baza yaradacaq. 10 Noyabr sazişinin pozulmasıdır. 10 Noyabr sazişi üzərində dayanmalı Azərbaycan. Azərbaycanın mövqeyi bəyanat xarakterli olmalı deyil. Mən məsəl üçün hesab eləyirəm ki, ə, prezident Əliyev Seçsariksanə cavab verməməlidir. Kimdir Seçsariksan? Yanlışdır. Bu günlərdə Seçsariksan çox kobud şəkildə mətbuatda çıxış edib. Oh, Bizim deyil, dövlət ay I minayla mean, gələcəyəm. Dövlət başçımızın onu... ünvanına çox pis möv mövzuda çıxış edib. Seç Sarkisyan yoxsa həmin maşini? o, həmin Sech Sarkisyan çox tərbiyəsiz və kobud şəkildə dövlət başçısına ünvanlamış söz deyib. Məne elə gəlir ki, biz bu cür e, avaralarla uğraşmamalıyıq. Biz bunlara baş qoşmamalıq. Kimdir Sech Sarkisyan? Sech Sarkisyan terrorçudur və seçkilərdə iflası uğramış bir adamdır. Biz onu gündəmə niyə gətirməliyik? Mən isə bəyərirəm ki, Azərbaycan hökuməti bir qədər yəni, deməməli idi, prezident. Məncə, məncə yox. Məncə yox, başqaları deməli idi. Dövlətin içərisində başqa adamlar var. Seç Sarkisyan prezidentin müəttəbi deyil. Görünür ki, elə İlham Əliyevin özündən başqa dövlətdə işləyən adam yoxdur. Mən bu günləri e, prezident Əliyev təxminən Vertalo hadisəsindən sonra, 91-ci Qaraqənd hadisəsindən sonra təklənmiş Ayaz Mütəlibovla müqayisə edirəm. Çox çətin vəziyyətdir. Prezidentin özünün vəziyyəti mürəkkəbdir. Üstünə, eee, Jironovski gəlir, bir nəfər səsin cınqırını çıxartmış. Ölkənin daxilində 5-ci kolon at oynadır, güc çatmır. Cavab verən yoxdur. Xəbər danışır, güc yoxdur. Sərkisən oradan. Murlanın da cavabını İlham Əliyev verdi. Söhbət ondadır. Yəni struktur olaraq səfdi mövqe. Struktur olaraq səfdi. Bu nə dəndir? İqtidar-müxalifət münasibətləri düzgündür qurulmayıb. Müxalifət Azərbaycanda iqtidarın əlavəsi, özü də pul pulsuz da deyə bilmərəm. Məsələn, neyim? pulsuz əlavəsindən yox. <laughs> Kişi görən işdə əlavəsi də ki çevrilib kişi yoldan işlə əlaqəsinə çevrilib. Axı bu gülüncdür, olmamaldı belə. Azərbaycan müxalifəti ayaqda olmalı idi. O yerdəki dövlət məsələsi var. Niyə müxalifət ortada olmamaldı? Müxalifət beyəm ekskursiyaya getmək üçündür. Müxalifət beyəm o sualı da verəcəm. Mənim 7-sində problem yoxdur. Gedinir. Heç bir problem yoxdur. Mən sualdan qaça bilməm. Evet. Ən çətin sualları verin. Mən sualdan qaça bilməm. Çünki həyət birdənədir. O həqiqət mütləq cavab verəcək. Mən hesab elirəm ki, kökündə yanlıştı Azərbaycan da iqtidar-müxalifət münasibətlərinin quruluşu. Mən ona etiraz elirəm, ona görə də getmirəm bu səfərlərə. Ona görə də uzun müşavirəsinə qatılmıram. Ona görə də prokurorluğa çağırılıram. Ona görə də bu sistemi e, bir ayqırı olan bir adam kimi, Alibedos kimi əzilməyə e, təzriq göstərilir. Əzilməyə doğru. Bəs bu niyə bel oldu ki, bu 48-linin, 50-linin içində siz var idiz axır. İmzanızı hətta böyük müharibədə də vermişdiniz. Danışarıq. Danışarıq o barədə Əvəz bəy. Bu məsələyə hə, yanaşaraq. Mən hesab edirəm ki, ölkədə çox ciddi bir məsuliyyətli bir mərhələ gəlir. Qarabağın taleyi, Qarabağın taleyi, eee, gündəliyə çıxacaq. Yaduza gəlir e, 5-6 mart 92-ci il hadisələri. Ayaz Mütəlibov yalvarırdı. Yalvarırdı ki, vaxt verin mənə, bir həftə istifa verib gedəcəm. Xocalığın hayfına bax, pulu verilib rusların. Pul da verilmişdi. Pul da verilmişdi. Papova. Şahidlər ortada. Ayaz Mütəlibov Allah can sağlığı versin ortada. Danışdırmaq lazımdı onu bu mövzuda. Bir daha danışdırmaq lazımdı. Nə baş verdi? O adamlar ki, özlərini yeqa apardılar və deyirlər ki, sən get, biz özümüz həll edəcəyik. Həll edə bilmədilər. Amma biz Mütəllibov var, milli nöqteynəzərdən bir həftə vaxt verməli idi. Həmin xalq idi, həmin etirazçılar yerində idi və Mütəllibov da getməyə söz vermişdi. Ondan yazılı ittisan da almaq olardı. Həllənib gedə, Həll gedəydi. Həllənib gedəydi. Necə ki, Məhsud Yılmaz Azərbaycanın müstəqilliyini tanıdı, istifa verdi, getdi. Sonra gələn hökumət idi ki, əvvəlki hökumətin şei idi. O vaxt da bizim şansımız vardı. Yenidə Azərbaycan bax elə bir mərhələyə gəlir çatır hələ bir mərhələyə yaxınlaşır. Siz mən 10 noyabrdan nə deyirəm? 10 noyabrdan deyirəm ki, status məsələsi qalxacaq. Mən 10 noyabrdan deyirəm ki, 3-cü müharibə qaçılmaz olacaq. Görün indi nə coğrafiyaya gəlir müharibə. Ruslar gəlib oturub orada İran buradan 50 minni əzələ nümayişi ilə məşğuldur. Ermənistan oradan silahlandırılır, daxildən gücləndirilir. Onun beynəlxalq diplomatik anturajı, onun dəstəyi yaradılır, formalaşdırılır. Azərbaycan hökuməti yıpranmış formada dünyaya tə təqdim edilir. Azərbaycan xalqında çox böyük nifrəti və etirazı var bu hökumətə. Görün necə hadisələr üst üstə düşür? Görün necə bir zəncirin üzərində düzülür bu məsələlər? Bu Azərbaycan dövləti üçün çox təhlükəli bir məqamdır. Bunu biz düzgün qavramağa bacarmaq və mən e, çox Heyf istənirəm ki bu günləri Azərbaycan hakimiyyətinin içərisində onların mövqeyini müdafiə edəcək bir siyasətçi yoxdur. Bir siyasətçi yoxdur. Ona görə mən Hayaz Mütəlibovla müqayisə edirəm. Təklənib prezident Əliyev təklənib, antroqa yaratmaqla deyil ki, partiyaları susdurmaqla, mətbuatı ələ almaqla deyil ki, fakt ortadadır da, nəticə burdadır da. Nəticə ilə ölçülür rəiş. Məgər müxalifəti o ə, yanlış tezislərin ətrafında göstərtməklə nə udmaq mümkündür? Xalq başqacür düşünür. 10 noyabr ətrafında ruslar gedəcəklər, orada evləri pulla alacağıq bəyanatı verən adamlar. Niyə məsuliyyətə hiss edib bu günə çıxıb danışmırlar? Gətirlər bura ilə birlərzində il ermənlər oradan, əksinə gəldilər. Bir Azərbaycanlı köçürə bildiy yora yox. Ruslar orada daş e, modul tipli kazarmalardan daş tipli kazarmalara keçir. keçir ağır texnika de. aparıblar ora, vertolyot aparıblar ora. Daha nə formalda, daha nə baş verməlidir ki, yüksəklikləri ələ keçiriblər. Şuşanın bütün kəndlərini nəzarətə götürüblər daşaltıdan başı. Hamsı bunların nəzarətindədir. MÜZİK